olanlar qorxur və daş atmağa başlayırlar. Atılan daşlar piçəniyə çevrilir və Alisa da daş piçənilər yeyib kiçilir. Evdən çıxır. Evdən çıxanda bir meşəyə girir. Meşədə ilk küçüklə rastlaşır. Küçük Alisa balaca olduğu üçün küçükdən qorxur və onu bir yarpaqla oynadır və oradan qaçıb gizlənir. Sonra bir ev görür. Oradan uzaq bir ev görür. Evin içində çay keyfi eləyən insanlar görür. Sonra bir göbələyin başını göbələyi görür. Göbələyin başında bir tırtıl var idi. Tırtıl asta danışırdı. Alisanın ona qulaq asmaq istəmirdi. Oradan uzaqlaşdı. Uzaqlaşarkən tırtıl Alisaya göbələyin bir tərəfini sarı kiçildəcəyini, bir tərəfini isə böyüdəcəyini söylədi. Alisa yoxlamaq üçün göbələyin bir tərəfini dişləyir və kiçilir. Sonra isə o birisi tərəfindən dişləyib böyüyür. Alisa bir az getdikdən sonra özünün gözlərini açır və sonra özünü bacısının qucağında görür. Gördüyü yuxunu bacısına danışır. Yəni, bütün bunlar nə edir? Yuxu. Sən buna nə nəticə çıxartdın? Hə, mən kitabdan belə nəticəyə gəldim ki, hər gördüyünü yemək, hər insana güvənmək olmaz. Həyatda hər insana güvənmək, güvənmək və hər gördüyünüz yolda, izdə